Hər şeydən əvvəl onu qeyd etmək istəyirəm ki, meditasiya tətbiq olunan bir fəaliyyət deyil. Bu bir varoluş halıdır. Yaşamaqdır, həyatdır, anda qalmağın özüdür. Biz insanlıqda bizim hallarımız var. Məsələn, soruşur ki, necəsən, halın, əhvalın necədir? Deyir ki, bugün çox kədərliyəm, heç keyfim yoxdur. Niyə? Çünki nə bilim, sevgilimdən ayrılmışam. Hansı bir vasitə onu həmin kədər halının içinə salıb, düzdür. Bax, eyni bunun kimi meditasiyada bir haldır. Beynimiz ümumiyyətlə avtopilotda yaşamağı sevir. Meditasiya qeyri-adi, mistik bir şey deyil. Sadəcə yaşadığın anın fərqində olmaqdır. Termin olaraq da bu latıncadan gəlib, meditatio sözündən yaranıb və dərin düşünmə mənasını verir. Amma ümumən baxanda meditasiya özü tamamilə şəxsi bir təcrübədir və nə olduğu həmişə mübahisəyə açıq olan bir məsələdir. Meditativ hala keçmək üçün bir çox vasitələr var, saymaqla bitməyəcək qədər. Amma ümumən baxanda təməldə üç əsas formasını indi burada saya bilərəm. Onun biri konsentrasiyadır, yəni bir şeyə fokuslanaraq, ya nəfəsivə, ya bir şama, yəni hansısa bir əşyanı seçib, ağaca ona fokuslanaraq yavaş-yavaş dərinləşmə halı. İkinci növü şuurun bölünməsi. Fəlsəfi meditasiyada deyirlər bura, buna oturursan, sadəcə baş verən bir hadisəni, həyatında baş verən bir məsəlini ya da ümumən həyatı kənardan tərəfsiz və qərəzsiz formada müşahidə edirsən, analiz edirsən. Bunun sualları da var, suallar da verə bilirsən özünə ki, son günlərdə ən çox nəyə əsəbləşirəm, son günlərdə mən ən çox nə narahat eləyir, son günlərdə həyatımda məni ən çox nə sevindirir, nə xoşbəxt eləyir? Bu suallarla cavab tapa-tapa ona görə buna fəlsəfi meditasiya deyirlər. Bir də var transandental meditasiya. Bu əslində daha digərlərinə nisbətən asan dərinləşmə növüdür. Adətən mantralarla olur. Çox adamın da bildiyi elə ən məşhur növlərdən biridir. Oturub om səsini deyib. Bu mantra om ola bilər, başqa bir söz, heca, cümlə, fərqi yoxdur. Burada əsas məqsəd o səs dalğası ilə om eləyəndə buranı bir dalğa titrəşirsən, o səs dalğasına fokuslanaraq yavaş-yavaş dərinləşirsən. Ümumiyyətlə, belə bir anlayış da var ki, şifahi düşünən, şifahi yaddaşı güclü olan insanlar əsasən sözlərindən düşünürlər fikirləşəndə, meditasiya əsnasında da. Ona görə onların mantra ilə, sözlə fokuslanmağı biraz daha asan olur dərinləşməyi. Amma vizual yaddaşı olan insanlar, onlar görüntülər halında düşünürlər, görüntülər zehninə gəlir, gedir. Ona görə də o adamların bir şeyə fokuslanaraq dərinləşməyi daha asan olur və bunun səndə hansının daha rahat alındığını bilmək üçün bir yol var, o da ki, yoxlamaq. Və dərinləşəndən sonra nələr yaşayacağın, bunlar tamamilə fərdidir. Orada hər şey ola bilər. Çünki sən xarici dünyadan bir müddət sonra yorulub, gözü bağlayıb, öz iç dünyava qapılırsan və ola bilər ki, heç vaxt tanış olmadığın, bilmədiyin bir mənliyinlə tanış ola bilərsən və bu yaxşı şey də ola bilər, pis şey də ola bilər. Sözün əsl mənasında oradan hər şey çıxa bilər də, yəni hər şeylə rastlaşa bilərsən, hər bir hissi yaşaya bilərsən. Məndə elə olub ki, məsələn, bugün meditasiya eləyəndə sevinc, xoşbəxtlik, həz duyulsun yaşamışam. Amma səhər gün eləyəndə kədər və talaş hissi mənə ağışını alıb. Bu, çünki həmin gün həyatımın fərqli mərhələsində olmuşam. Gündən-gündən necə ki, həyatımız dəyişir, bu da onun kimi. Meditasiyayla hansı sıxlıqla məşğul olmaq lazımdır? Ümumiyyətlə, belə bir qayda yoxdur ki, həftədə bu qədər gün məşğul olmaq, ya gündə bu qədər dəqiqə məşğul olmaq lazımdır. Bu, insanın və yaşadığı həyat tərzinə görə dəyişir. Bu bir həb deyil ki, ya da resept yazmırıq ki, burada deyim ki, səhər ac qarnı ya da axşam yatmamışdan qabaq bunu elə yat. Yox, yavaş-yavaş elədikcə özün bilirsən, yəni hansı sıxlıqla eləmək istəyirsən, neçə dəqiqə eləmək istəyirsən. Hə, təzə başlayanlar ilk dəfə başladığı üçün və beynində onların yeni yollar, yeni neurotransmitter əlaqələr yarandığı üçün onlar tez-tez eləməyi daha məsləhətdir. Gündə 5 dəqiqədə olsa, 6 dəqiqədə olsa, hər gün ya bir gündən bir eləməyi daha məsləhətdir yeni başladığı üçün. Ondan sonra onsuz da o elədikcə görəcək ki,
hansı sıxlıqla, nə vaxt ehtiyacı var, nə vaxt bunu eləmək istəyir. İnsanlar təzə başlayanda mən məsləhət görərdim ki, rəhbərdir meditasiyalarını eləsinlər. Mütləq deyil ki, kimisə yanına getməyi. YouTube-da ya da meditasiya proqramlarında istəmədiyin qədər videolar var, hər dildə var. Ondan sonra artıq öyrənəndən sonra ki, bu proses necə baş verir, meditativ hala necə keçirsən, özlərin eləmək daha yaxşıdır. Meditasiyanın zərəri varmı? Zərəri onda ola bilər ki, ömür boyu avtopilotda yaşamış, fərqindəlik halını yaşamayan bir insan yavaş-yavaş oyanış halına keçdikcə, fərqindəliyi yaşadıqca özündə hər şeylə tanış ola bilər. Bir istəmədiyi uşaqlıq travmasını xatırlaya bilər və bu hisslə necə başa çıxacağını bilməz. Bu hiss insanları çaşdıra bilər. Ya qorxu, təlaş hissləri insanları depressiyaya, anksiyetəyə gətirib çıxarda bilər. Sadəcə bilmək lazımdır ki, bu hisslərdən necə başa çıxmaq olar. Amma onu da qeyd edeyim ki, meditasiyada mənfi şeylər olduğu kimi çox gözəl həzz duyğuları da var. Yəni, o qədər gözəl bir həzz duyğusu sən yaşaya bilirsən ki, bunu əvəz eləyə bilməzsin.